Kerim Veliyev Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin Baş Qərargah rəisi olaraq kifayət qədər nüfuzlu bir şəxsiyyətdir. Orduda və bütün şəxsiyyət arasında, o cümlədən mənim də ona xüsusi bir rəğbətim var. Belə bir şəxsin Azərbaycan Respublikasının ən çətin ərazilərdə xidmət yetirən heyətini, o cümlədən Kəlbəcər və Laçın istiqamətində qoşunlarımız üçün yaradılan şəraitlə tanış olması, oradakı komandir heyəti ilə görüşməsi, bu görüşlərdə həm quru qoşunları komandanının, həm Müdafiə Nazirliyinin, həm korpus komandiri və s. kimi yüksək rütbəli vəzifəlinin iştirak etməsi onu göstərir ki, Azərbaycan tərəfi adətən bizim daha çox təxribatlar, düşmən atəşkəsi pozuntuları haqqında aldığımız istiqamətlərdə belə bir yoxlamaların keçirilməsi təsadüfi ola bilməz. Düşmənin xatırlayırsınızsa daha çox biz məhz Kəlbəcər istiqamətindən atəşkəs pozuntularını yol verdiyini nəzərə alsaq, bu səfərin əsas məqsədi həmin təxribatlara qarşı qoşunların qarşılıqlı fəaliyyətini uzlaşdırmaq məqsədi də daşıyır. Yəqin ki, biz yaxın günlərdə həmin ərazidə müxtəlif miqyaslı təlimlərin keçirildiyini də şahid olacaq. Hər bir halda Baş Qərargah rəisi bir yayılan fotolardan məlum olur ki, həm yeni yaradılan komando hərbi hissəsini ziyarət edib, həm tank bölmələrini, həm komanda idarə etmə məntəqəsində olub, tank bölmələrini və tırtıllı xizəkli alınmış yeni vasitələrin saxlandığı texnika parkını ziyarət edib. Bundan başqa şəraitlə yaxından tanış olunub, yeni və müasir standartlara uyğun kazarmaların hazırlanması onu göstərir ki, Azərbaycan bundan sonra da Zəngəzurda hərbi iştirakını möhkəmləndirmək üçün burada yerləşən qoşunların fəaliyyətini maksimum şəkildə rahat şəkildə təmin etmək üçün heç bir məsrəfdən çəkinməyəcək. Azərbaycan ordusunun imkanları getdikcə artırılacaq və bu imkanlar bizə mümkün təhdidlərin minimal müddətdə və minimal itkilərlə qarşısını almaq üçün geniş imkanlar yaradacaq. Ədalət bəy, qeyd edirsiniz ki, bugün döyüş hazırlığı yoxlanılır və biz hər cür təxribatlara açığıq və hazırıq. Digər tərəfdən isə bundan öncəki müddətə də nəzər yetirdikdə, qeyd elədiyiniz kimi daha çox Kəlbəcər istiqamətində Ermənistan ordusu atəş açırdı. Bu günlərdə nisbətən sakitlikdir, ən azından məlumat verilmir buna dair. Növbəti təxribatlar gözləyəkmi? Çünki hazırki mərhələdə biraz sakitlik var, amma Ermənistan indiki mərhələdə yenə də ciddi təxribatlar törədə bilərmi siyasi gərginlik fonunda? Bilirsiniz, biz hadisələrə bugünün fonundan baxmayaq. Müharibədən sonraki dövrdən baxsaq, bu 2 il, 2 ay ərzində kifayət qədər çox sayda biz müxtəlif tipli, o cümlədən minaların, ərazilərimizin minalanmasından tutmuş kəşfiyyat diversiya qruplarının fəaliyyəti, geniş miqyaslı təxribatlar, o cümlədən minamyotlardan ərazilərimizin atəşə tutulması, atıcı silah və kiçik çaplı silah, kiçik çaplı və orta çaplı pulemyotlardan demək olar ki, intensiv şəkildə atəşkəs pozuntularını izləmişik. Bu qədər təxribatlar fonunda biz bunların birdən-birə kəsiləcəyini və təkrarlanmayacağını iddia edə bilmərik. Bunun üçün əlimizdə hələ ki heç bir əsas yoxdur. Amma ən yaxşı halda biz istənilən hadisələrin inkişafına, istənilən təxribatların ssenari səfərlər də həmin hazırlıq səviyyəsini yoxlamaq, qoşunların çətin iqlim və coğrafiya şəraitində üzərinə düşən funksiyaları tam həcmdə yerinə yetirməsinə, o cümlədən Azərbaycan vətəndaşlarının və Azərbaycan ərazilərinin toxunulmazlığını təmin etmək üçün planların dəqiqləşdirilməsindən söhbət gedir. Bu səfərlərə bizə təqdim olunan tərəfini biz efirlərdən görürük. Bu səfərlərin təbii ki, bir komandanlıqla, həm quru qoşunları komandanlığı ilə, həm orada yerləşən korpus komandirinin belə deyək, idarə heyəti ilə birlikdə bir müzakirələr keçirilir, xəritələr üzrə planlar dəqiqləşdirilir, yeni vəzifələr təyin olunur və s. və ilaxır. Bu vəzifələr hamısı
hamısı məişət və yaxud da əskərimizin həyat və fəaliyyəti üçün deyil, həm də onların döyüş vəzifələrini hansı şəraitdə, haçan, kim, harda, hansı vəzifəni necə yerinə yetirəcək, bu vəzifələri kim dəstəkləyəcək, qarşılıqlı əlaqədə kim olacaq, kim ehtiyatlı olacaq, kim birinci eşelonda olacaq və s. çoxsaylı orada vəzifələr var və bu vəzifələrin yerinə yetirilməsinə dair kadrlar adətən belə deyək, pərdə arxasında qalır. İstənilən halda baş qərargah rəisinin belə bir səfəri Azərbaycan ordusunun döyüş potensialının artmasına, şəxsiyyətin, məişət şəraitinin yaxşılaşmasına, həmin ərazilərdə zəruri olan yeni hərbi infrastrukturların yaradılmasına təkan verəcəyi şübhəsizdir.